Gençeşehir 11 sayılı tam orta mektepte 7. sınıf şagirdlerinin Nizami Gəncəvi ve Fizika Gecesi adlı fən gecesi keçirilib. Fizika Riyaziyyat müəllimi Lalə Həsənovanın təşkilatçılığı ilə hazırlanan tədbirdə məktəbin direktoru Ülfət Məmmədova, müəllim ve şagird kollektivi iştirak edib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Məktəbin direktoru Ülfət Məmmədova tədbirə açaraq, fən gecələrinin keçirilməsi tədrisin keyfiyyətinin yaxşılaşmasına, səviyyəsinin yüksəldilməsinə xidmət etdiyini bildirib. Şagirdlər tanınmış fiziklərin həyatından, kəşflərindən, bu sahədə əldə etdiyi uğurlardan danışıb. Fizikaya aid təcrübələr aparıb, səhnəciklər nümayiş etdiriblər. Milli geyimdə səhnəyə çıxan şagirdlərin nəlbəki, sarı gəlin rəqsi fizikanın gözəllik elmi olduğuna işarə olub. Şagirdlər çay süfrəsində fizika səhnəciyi ilə fizikanın təbiətdəki rolunu, həyatımızın ümumilikdə fizikadan ibarət olduğunu tamaşaçılara çatdıra biliblər. Lalə müəllimin milli kinolarımızdan hazırladığı video çarx fizika elminin əhəmiyyətini, vacibliyini bir daha təsdiq edib. Müsyo Jordan və Dərviş Məstəli Şah, Ögeyana, Romaya mənim qonşumdur, Sehirli Xalat, Şərikli Çörək, Bir qalanın sirri filmlərindən seçilən fraqmentlər tədbir iştirakçılarının xüsusi marağına səbəb olub. Sonda məktəbin direktoru tədbirin təşkilatçısı Lalə Həsənovaya və 7-ci sinif şagirdlərinə belə maraqlı təqdimatlarına görə minnətdarlığını bildirib. Onlara fəxri fərman təqdim edib. Valideynlər də sağ olsunlar ki, bizə dəstək göstərdilər bu tədbirin təşkil olunmasında. Biz tədbirdə fizika qanunlarına toxunduq, orada bütün qanunlar haqqında danışdıq, alimlər haqqında danışdıq, təcrübələr apardıq. Nizami Gəncəvi və fizika adı altında olduğuna görə Nizami Gəncəvi haqqında, onun şeirlərinin fizika haqqında məlumatlarını səsləndirdik.